Nəsimi rayonu Kubinka adlanan ərazidə yerli sakinlərlə Vialon Məhdud Məsuliyyəti Cəmiyyətinin rəhbərliyi arasında qarşıdurma yaşanıb. Buna səbəb şirkətin ərazidə bəzi evləri alaraq söküntü işləri aparmasıdır ki, bu da sakinlərin narazılığına səbəb olub. Sakinlər iddia edir ki, şirkət rəhbərliyi onları evlərindən məcburi çıxarır. Kubinkada evlərin söküntüsü işləri görülür. İnsanlar illərdir yaşadıkları evlərdən ayrılmaq məcburiyyətində qalırlar. Onların bəziləri kompensasiyanın azlığından, bəziləri isə yeni evlərə köçürülmə prosesindən şikayətçidirlər. Heç nə demir. Gəlir, köpük quruş verir, köpük quruşla çıxır. Mən indiki qiymətlərinə, mən harada gedim? 2020-də gəldilər, elə ha danışıq, xırda, ucub bu vəziyyətdəyik. Hal-hazırda işitirsiniz, var səslər. Qorxu içində, ürkü içində, uşaqların bayra çıxa bilmir, toz, torpaq, stres içində. Elə bir məbləğdir ki, yəni ki, nəinki bu ərazidə, ümumiyyətlə şəhər ərazisində o verilən məbləğə heç bir yaşamağa yararlı olan evi almaq mümkün deyil. Yo, mənlik. Tikinti şirkətinin nümayəndələri də çəkiliş apardığımız vaxt ərazidə idilər. Lakin kameramızı görüb ərazidən uzaqlaşdılar. Maraqlıdır, görəsən sözü gedən tikinti şirkəti niyə suallarımıza cavab verməkdən yayınır? Qayda qanunla eləyirlərsə, nəyə görə qaçırlar? Diyansın, desin, bilirsiniz nə var? Bax, mənim əlimdə bu fərman var. Mən sökürəm, qorxmuram. Nəyə görə qaçırlar? Özünüz də gördünüz ki, necə qoyurlar, qaçırlar. Vialon Məhdud Məsuliyyətli Cəmiyyətinin rəhbər şəxsləri nəinki suallarımızı cavablandırdı, hətta kameramıza hücum çəkməkdən də çəkinmədilər. Görünür, qolu gücdə olan şirkət əməkdaşı nəinki media haqqında qanuna, hətta heç bir qanuna belə məhəl qoymur. Özün dedin də, nə dedin, təkrar elə? Dedin, axşam özü görəsən. Sən spesin əməkdaşısın da. Qardaş, dedim, savaşanın, geçişin. Fidan Səfər, İlman Səfərov, Space Xəbər.